Salamlayırsınız, Füzuli Nöqta səhifəsini izləyicilər. Bu günlərim sizə göstərdiyim mənzil 23-cü bina 509-cu mənzildir. Mənzillə bağlı 7 ayda müraciət edirlər ki, ev bərbad günlər, gəlin onun düzəldir. Mənə bir dənə sözləri var, səbirli olun düzəlməyəcək. Mən səbirim çatmır. Bəlkə səbirli gözlər. Vəziyyətə baxın zəhmət. Bax, bu vəziyyətdə. Aboylar gedir. Mənim öz evim 4-cü bina 72-ci mənzildir. Bura mənim anamın təxsisidir. Həmin evdə divar ortadan belə çatlamışdır. Onu da həmçinin 8 ay müraciətinin burada olan işçilərinə və proqrafına. Yenə də gəlib düzəldən olmadı. Bizcə kəlmə, Qarabağ bərpa tikinti rəhbərliyinə bizə kəlmə bildiriş verdim, sağ olsunlar. Onların tapşırığı ilə gəldilər, 2 gün içində bərpa elədilər, verdilər. Yəni, sözüm nəyədir? Götürdüyünüz işlə bağlı, özünüz diqqətlə maraqlanın. Mənim hamamımda, həmçinin mamamcımda hamamında, çiməndə su qapının ağzına axır. Bununla bağlı müraciət edirəm. Bununla bağlı müraciət edirəm ki, sizdən xahiş edirəm mən falan. Burada məlumat verdim ki, mənim hamamımda çiməndə su gəlib qapının ağzına tökülür. Baxın pola, pollar şişib. Ondan danışmaya ehtiyac yoxdur. Bütün binalarda belədir, bu vəziyyətdir. Mənə göz allatmaq üçün gətirib belə bir daş vurublar. Mən şəxsən 4-cü bina 72-ci mənzilə bu daşı vurdurmadım. Niyə? Çünki bu sizin proqrafların zibilini üstünü örtmək deməkdir. Bu, gətirib bunu bura vurmaq məqsədi ondan ibarət olur ki, bu zibilin üstünü örtür. Niyə? Çünki oradan su gəlib bura tökülməsin, buradan avratın geri qayıtsın. Niyə? Olmaz ki, sən vaxtında ustanılan buranı düzgün təhvil alarsın. Yəni, mən onu sizin nəzərinizə çatdırmaq istəyirəm ki, bu Füzuli şəhərində 38 dənə binanın şirkətlərin hamısına aiddir. %60% mənzillər bu vəziyyətdədir. Yəni, bundan bərbad vəziyyətdə. Mən yenə də deyirəm, 4-cü bina 72-ci mənzildə mənim evimdə 1-2 ildir bura köçmüşəm. 2 ildir sizin rəhbərliyə Yengivar müəllimə. Yengivar müəllimə bildirirəm ki, Yengivar müəllim, mənim evimdə o pişi pəncərələrim bağlanır. Bağlananda barmağım girir arasına. Və mən qışda onun arasına əski doldururam. Pəncərənin yəni qapı gedir də, balkonun qapısı. Onların arasına əski doldururam. Niyə? Su yox içəri girməsin deyil. 2 ildir bunların mənə bildirdiyi bir dənə söz odur ki, ustamız hələ gəlməyib. Ustamız gələndə göndərəcəyik, gəlib düzəldəcək. Necə 2 ildir bunların qapı pəncərə ustası yoxdur? Yəni buradan yenə də xahiş